Parçalanan dünyanın yeniden birleştirilmesi mühüm ehemmiyyət kəsb edir. Biz bilmeliyiz ki, bu parçalanmanın səbəbləri nelerdir? Karşımızdaki problemlerin həlline siyasi yollarla xidmət etməliyik. Biz bütün dünyanın bərpası için düzgün nizamlanma barədə düşünməliyik. BMT'nin rolu yeniden danışılmalıdır. BMT çok mühüm təsisatdır. Hazırda onu əvəz edəcək başka bir qurum yoxdur. Onun təsisatları əzmkar şəkildə çalışırlar. Lakin BMT münaqişələrin sülh yolu ilə həllinə heç bir töhfə vermir. Bu isə təsisata olan etimadı itirir. Münaqişələr sülh yolu ilə həll edilməsə, hər bir ölkə fərdi şəkildə yol axtaracaq. Fransa keçmiş Minsk qrupunun üzvü, Azərbaycanın dostu, lakin Fransanın Ermənistana silah-sursat satması bu ölkəyə açıq dəstəkdir. Bəli, Volkan Bozkır xüsusilə də vurğuladı ki, BMT düzdür, faydalı bir qurumdur, amma son vaxtlarda da biz nəyi müşahidə edirik? Heç bir münaqişənin qarşısının alınmasında sülh yolu ilə həllində dəstək verə bilməyib. Bugün biz yaxın şərqdə baş verən proseslərdə də bunu izləyirik. Özümüzlə bağlı Azərbaycan-Ermənistan məsələsində də bunu gördük və hazırda bu qurumun qismən nüfuzdan düşməsi əslində baş verən qlobal proseslərə necə təsir göstərir və gələcəkdə Azərbaycan-Ermənistan məsələsində hansı bir rolu olacaqmı? Ümumiyyətlə, dünyanın mexanizmi idarə olunmasında BMT əsas aparıcı təşkilatdır və 200-ə yaxın dünya ölkələrini öz sıralarında birləşdirən bir beynəlxalq təşkilatdır. Amma təəssüflər olsun ki, son illər BMT sanki iflic vəziyyətinə düşüb. BMT-nin büdcəsi getdikcə azalır, ölkələrin BMT-yə, BMT-nin Təhlükəsizlik Şurasına etimadı azalır. Bu qurum artıq ayrı-ayrı böyük güclərin bir manipulyasiya alətinə çevrilir və xüsusən də hələ Azərbaycan 1990-cı illərin əvvəllərində üzləşdiyi problemlə bağlı BMT-nin qəbul elədiyi qərarların heç bir effekt vermədiyini görür. Amma son illər ərzində, xüsusən də Ukrayna-Rusiya müharibəsində elə yaxın şəkildə davam edən münaqişədə, bugün Afrika ölkələrində davam edən toqquşmalarda, aclıq, iqlim dəyişikliyi məsələsində artıq BMT sanki tövsiyə verən, tövsiyə xarakterli bir təşkilata çevrilib, heç bir əhəmiyyəti yoxdur. Və BMT-nin nüfuzu azaldıqca biz NATO kimi hərbi alyansın nüfuzunun getdikcə artdığını görürük ki, bu da dünyada hərbi davranışının, hərbi kodeksin artdığını, gərginliyin artdığını. Yəni deyirsiniz ki, sülhdən artıq biz hərbiyə doğru yönəldiyini görürük. Dünya artıq sülhdən uzaqlaşır və ölkələr bir-biri ilə daha çox güc yolu ilə məsələləri həll eləməyə çalışır. Artıq kim güclüdürsə, o da haqlıdır. Bu məsələ dünyada öz əhəmiyyətini qoruyub saxlamaqdır. Belə olan halda təbii ki, dünyanın gələcəyi ilə bağlı ölkələr daha çox qayğılanmağa başlayırlar, müzakirə aparmağa başlayırlar və sentyabrda New York'da dünyanın gələcəyi ilə bağlı BMT-nin növbəti samiti keçiriləcək. Bu baxımdan Bakı 11-ci qlobal forumu sanki bu samitə bir hazırlıqdır. Yəni Azərbaycan nöqteyi nəzərindən yanaşsaq, Bakının məhz dünyanın gələcəyi ilə bağlı müzakirənin keçirdiyi bir mərkəzə çevrilməsi bizim siyasi uğurumuzdur. Amma digər tərəfdən təbii ki, dünyanın gələcəyi qaranlıq qalmaqdadır. Müharibələr və nəzərə alsaq ki, artıq nüvə müharibəsi gündəmdədir. Ötən gün Rusiya Prezidenti Vladimir Putin nüvə başlıqlarının hazırlığa gətirilməsi, bu artıq dünyada yeni bir dağıdıcı müharibənin başlaya biləcəyini göstərir ki, bunu bir an öncə durdurmaq lazımdır. Bu baxımdan təbii ki, dünyada baş verən proseslər və Cənubi Qafqazda Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması da dünyadakı sülhə bir töhfədir. Amma bu sülhə zərər vurmağa çalışan ölkələr var. Az öncə qeyd elədiyimiz kimi Fransa olsun, Hindistan olsun. Onlar ciddi şəkildə Ermənistanı dəstəkləməklə və bu hərbi silah yardımı göstərməklə əslində Azərbaycan-Ermənistan arasında olan bu sülh gündəliyinə zərbə vururlar. Yeni bir hərbi toqquşmaya gətirib çıxara bilər. Azərbaycan güclü orduya sahib bir ölkədir, özünü müdafiə edəcək gücdədir, amma olacaq bir münaqişədə qarşımızda tək Ermənistan olmayacaq. Təəssüflər olsun ki, Cənubi Qafqazda baş verəcək yeni münaqişə bölgəsəl və dünya münaqişəsinin bir parçası ola bilər. Bu baxımdan indidən addım atılmalıdır və yeni münaqişələr olmamalıdır. Daha çox sülh müqaviləsi üzərində bütün diqqət yönəldilməlidir. Bu baxımdan Ermənistan hakimiyyətinin üzərinə də ciddi məsuliyyət düşür. Xarici faktorlardan, Avropadan, Qərbdən
hansısa dəstək ummaq əvəzinə qonşuları ilə, Azərbaycanla, Türkiyə ilə mehriban qonşuluq şəraitində yaşasa, bu həm Ermənistanın, həm bölgənin, həm də dünyanın gələcəyi üçün müsbət addım olur.